7 milyon kino, belə dediyimiz yüksek səviyyəli kinoların çekilmesi için çok az vəsaitdir. Mən bunu bir daha vurgulamak istedim. Osman Sınav gelmişti, Qardaş Türkiye'nin bir sıra çok önemli filmlerinin rejissoru ve Azerbaycan-Türkiye ortak tariximizle bağlı lahiye getirmişti. Yarısını Türkiye tarafı karşılayır, ama yarısının büdcəsine bakanda gördük ki, bu bizim kinomuzun ümumi büdcəsi kadar bir büdcədir. Yəni, keyfiyyətli filmler, dünya səviyyəsinə çıxarılan filmler için büdcəyə daha çox ehtiyac var. Və bizim də həm gənclərimizin ideoloji şəkildə doğru böyüməsi, tariximizi doğru şəkildə təqdimatında bu çox önəmlidir. Ona görə mən çox xahiş edirəm bu məsələyə diqqət, bu vəsaitin artırılması. İkinci bir şəkil, mədəniyyət sahəsi, bizim mədəniyyət sahəsi deyil insanlarımız var. Onlar bütün dünyada Azərbaycan xalqını təmsil edirlər, mədəniyyətimizi təmsil edirlər. Amma bunu açıq şəkildə deyim ki, bu insanların əksəriyyətinin ən böyük problemi mənzillə bağlıdır. Çünki onların əmək haqları, belə deyək, bugün ipotekadan yararlanmağa belə imkan vermir. Ona görə Samir müəllim, bir müvafiq qurumlarla bu müzakirələr ki, mədəniyyətdə müəyyən sahələrin, özellikle də xidməti olan, müəyyən illərdə xidməti olan insanların da güzəşli ipotekadan yararlana bilməsi imkanlarına baxılmasını biz çox xahiş edərdik bu məsələlərə baxılsın. Digər bir məsələ Xocalı soyqırımının 30-cu il dönümü gəlir və təbii ki, bütün dünyada həqiqətlərimizin təbliğində incəsənətin xüsusi yeri var və bu baxımdan tədbirlərin keçirilməsi üçün də bu istiqamətlərdən vəsaitlərin daha çox ayrılması ehtiyacı var. Və Azərbaycan Kulinariya Mərkəzinin, bu bizim mətbəx mədəniyyətimizin dünyaya təbliğidir, ermənilərə qarşı. O istiqamətdəki onlar Azərbaycan mədəniyyətinə də əl uzadırlar, qarşı mübarizədə də onların böyük fəaliyyəti var və onlar da çox xahiş edir ki, onların 30 illik xidmətlərini də nəzərə alaraq onların büdcəsi ilə bağlı məsələdə də biraz daha dəstək olsun. Və mən bu yıl Cənab Prezidentə biz hamımız təşəkkür edirik ki, Aşıq Ələsgərin 200 illik yubileyinin qeyd edilməsi barədə Cənab Prezidentin sərəncamı oldu. Əslində o bizim tarixə tababa yurtlarımızda doğulub, məzarı dağıdılıb, onun bir abidəsi yoxdur və belə bir abidənin varlığı bu 200 illik yubileydə çox yaxşı olardı və xahiş edirik ki, bu məsələ də müvafiq qurumlarımızın diqqətində olsun.